Bakı-Qazax magistral yolunun Hacıqabul rayonunun Muğan qəsəbəsində yol nəqliyyat hadisəsi baş verib. Qəza oktyabrın 17-sində axşam saatlarında qeydə alınıb. Rayonun Muğan qəsəbəsinin sakini 82 yaşlı Qədir Qulamoğlu Rüstəmovun idarə etdiyi VAZ-2105 markalı avtomobillə evə qayıdarkən anidən idarə etməni itirib. Jiguli aşaraq magistral yoldan kənara düşüb. Avtomobil zədələnməklə yanaşı sürücü də ağır kəllə beyin travması alıb. Qədir Rüstəmov Şirvan Mərkəzi Xəstəxanasına çatdırılsa da, həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Gülşanə Mustafayeva, Yurt Xəbər.